Tovuzda da ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Bakı-Qazax magistralının Tovuzun aşağı quşçu kəndindən keçən hissəsində baş verib. Qarşı-qarşıya hərəkət edən yük avtomobili ilə Mercedes markalı minik maşını toqquşub. Mercedesin sürücüsü Axsafa sakini 59 yaşlı Rafiq Kərimov hadisə yerində dünyasını dəyişib. Sərnişin Gəncə sakini 22 yaşlı Oksana Romanova isə müxtəlif bədən xəsarətləri alıb. Yaralı dərhal Tovuz Mərkəz rayon xəstəxanasına çatdırılıb. Ona qarının küt travması alın layihəsinin nəzdində diaqnozu qoyulub. Əməliyyat edilən qadın reanimasiya şöbəsindədir. Qeyd edək ki, Mercedes markalı avtomobildə Dövlət Gömrük Komitəsinin əməkdaşları olub. Faktla bağlı araşdırmalara başlanılıb.